Qızılca daha bir can alıb. Cəllabadda 4 aylıq körpə xəstəliyin qurbanı olub. Həkimlər deyir ki, 1-8 yaş arası yoluxmaya ən həssas qrup hesab edilir. Bəs ilkin olaraq hansı əlamətlər qızılca şübhəsi yaradır? Uşaqda yaranan quru özgürək, gözün qızarıqlaşması, ki konyuktivit deyirik biz buna, sonra katara əlamətlər, qızdırma, bu əlamətlər başladıqda artıq qızılcaya şübhə yarana bilər. Qızılca ağırlaşmağa çox meyilli bir xəstəlik olduğundan, əgər uşaqlarda çəkidən geri qalma, qidadan imtina, dehidratasiya, yəni su, maye qəbul etməmək, güclü halsızlıq, baş ağrıları, belə simptomlar varsa, analar evdə deyil, uşağı stasionar müalicəyə müraciət etməlidirlər, xəstəxanaya müraciət etməlidirlər. Qızılcaya yoluxma bütün yaş qruplarında baş verə bilər. Buna səbəb isə peyvənd olunmamaqdır. Mütəxəssislər deyir ki, belə halda böyüklər xəstəliyi ağır keçirməklə yanaşı, onlarda ciddi fəsadlar da yarana bilər. Xəstəlik zamanı ağırlaşma halı yoxdursa, antibiotiklərdən istifadə tövsiyə olunmur. Qızılca xəstəliyinin fəsadları böyüklərdə daha çox rast gəlinir. Ağır pnevmoniyalar, orta qulağın otiti, meningit, meningoensefalit, bu cür buynuz, gözün buynuz qişasının zədələnməsi. Səhiyyə Nazirliyi tərəfindən Respublikamıza qeyin peyvəndi gətirilmişdir. Hal-hazırda bütün poliklinikalarda 11-40 yaş əhali arasında qeyin peyvəndi aparılmaqdadır ki, qeyin peyvəndi kimlərə vurulmalıdır? Qeyin peyvəndi qızılca xəstəliyinin xəstəliyinə yoluxmayanlar və peyvənd vaxtında peyvənd olunmayan şəxslərə vurulur. Bir sözlə, ağır nəticələr yaranmasın deyə vaxtında peyvənd olmaq mütləqdir. Peyvəndlənmə ödənişsizdir. Günay Sevinç, Zaur Dadaşov, Xavər Zayrova, ASTV Xəbər.